vaxtınız xeyir. Problem verilişinin növbəti buraxılışında xoş gördük. Komandamız tərəfindən hazırlanan reportajları bir qədər sonra sizə təqdim edəcəyik. Hələlik isə sizə ünvanınızı xatırlatmaq istərdim. Nərimanov rayonu, Əhməd Rəcəbli küçəsi 221. Həmçinin bizim 055-510-0202 qaynar xəttimizlə də əlaqə saxlayaraq şikayətlərinizi bölüşə bilərsiniz. Biz vətənə anam, anıya vətən demişik həmişə. Hər ikisi uğrunda canlar fəda vermişik. Vətən, ana və şəhiddən söz düşəndə mümkün qədər həssas davranmağa çalışırıq. Ancaq təəssüf ki, bu dəfə vəziyyət kədərli və sarsıdıcıdır. 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Şamxal Əlizadənin anası və bacısı verilişimizə müraciət edərək onları üzən problemin işıqlandırılmasını istəyiblər. Mənim qardaşım şəhid olandan sonra mənim atam istədiyi hər hərəkət elədi. Sırf qardaşımın şəhid adından. Onun qəhrəman kimi şəhid olub, sonra ona verilən addan istifadə elədi. Ona görə ki, heç kim ona heç nə deyə bilməzdi. O Şamxal kimi bir oğlun atası idi. O da istifadə elədi ondan. Pulları xərclədi, maşın aldı. Ondan sonra pul qutarandan sonra anamı mənim yanımda döyərək məcbur elədi, getdi, kredit götürdü və hələ də biz o krediti ödəyirik. Bu, 44 günlük vətən müharibəsində şəhidlik zirvəsinə ucalan Şamxal Əlizadənin bacısı Aytac Əliyevanın ağrı dolu giləyi idi. Həm də dost doğmaca atasından. Aytac Əliyeva və anası 57 yaşlı Səhər Əliyeva artıq 3 aydır ki yaşadıqları Gədəbəy rayonu Çobankənd kəndindən Bakıya gələrək balaca bir evdə kiraya qalırlar. Baxmayaraq ki, Səhər xanımın min bir əziyyətlə böyüdüb başa çatdırdığı oğlu şəhid olduqdan təxminən bir il sonra 2021-ci ilin oktyabr ayında ailə mənzillə təmin edilib. Həmin mənzil Samux rayonundakı yeni, çox mənzilli yaşayış kompleksindəndir. Amma nə Səhər xanım, nə də qızı oranı bir dəfə də olsun görməyib. Onlar iddia edir ki, mənzilin açarını özündə saxlayan Əvəz Əliyev ailə üzvlərinə ora getməyə icazə vermir. Hə də qorxu gəlir. Ailə qurub başqa qadınla həmin evdə yaşayacağını bildirir. Şəhid ailəsinə ayrı-ayrı vaxtlarda verilən 10, 11 və 15 min manat həcmində təzminatlar və eləcə də yardım məqsədi ilə verilən pulların hamısını Əvəz Əliyev mənimsəyərək şəxsi maraqları üçün xərcləyib. 3 aydır, bax, burada, bu kirey tapıbda burada qalmışıq. Sonra da aprelin 19-unda bir də gördüm, zəngilədi ki, getdim evin haçarını götürdüm. Səfər Əliyev Samux kəndi, Seyidlər kəndindən ev veriblər. İki otaqlı, bax, bu şəhərdə. Bizi də evə buraxmır. Bana həmişə eləcə deyirdi ki, sən havada qalıbsın, sana heç nə düşmür. Sənin icra başçısı bana kubi vermişdi ki, evinizin qabağına göy çadır vurmuşuq, putqanın qabağına. Onu götürüm. İcra başçısı bana kubik vermişdi, həmən kubiki də satıb. Heç nə yoxdur. Hətta Şəmkirdən tutub küçə qadınlarını evə apar. Bax, bu şəhərin evini. 3 iyun 2021-ci il tarixində Real TV-nin efirində yayımlanan reportajdan bir parçanı təqdim edirik. Əvəz Əliyev həmkəndlər arasında qeyri-sağlam həyat tərzi sürən dəyişkən xarakterli şəxs kimi xarakterizə olunur. O uzun müddət Rusiyada yaşayıb, ailəsi ilə əlaqə saxlamayıb. Övladı şəhid olduqdan sonra həyat yoldaşı və qızını evdən qovub. Şəhid üçün ayrılan bir dəfəlik müavinətə isə atası özünə yeni avtomobil alıb, bir neçə dəfə sərxoş vəziyyətdə qəza törədib. Bundan başqa Əvəz Əliyev sərxoş vəziyyətdə həmkəndlisi, 1-ci Qarabağ müharibəsi şəhidinin oğluna bıçaqla xəsarətlər yetirdiyi üçün rayon polis şöbəsində onun barəsində araşdırma aparılıb, lakin imtiyazlı şəxs olduğu üçün polis ona aidiyyatı üzrə xəbərdarlıq etməklə kifayətlənir. Vətən müharibəsi qəhrəmanları, onların ailə üzvləri getdikləri hər yerdə yüksək hörmət və ehtiramla qarşılansa da, təəssüf ki, Əvəz Əliyevin adı bu yüksək dəyərlərdən çox-çox fərqli, xoşagəlməz söhbətlərdə hallanıb və elə hallanmaqda davam edir. Onkologiyadan əziyyət çəkən Səhər Əliyeva deyir ki, həyat yoldaşı sözü gedən təzminatdan ailəsi üçün xərcləməyib. Nə müalicəyə, nə də yeyib içməyə. Bu azmış kimi Səhər xanımın adına kredit götürüb, bundan əlavə notarius da ona məcburən oğlu Şamxal Əlizadənin ölümündən sonra verilən 11 min manat pul vəsaitindən də Əvəz Əliyevin xeyrinə imtina etməyə məcbur edib. Amma təəssüf ki, həmin an Səhər xanım məsələnin ciddiliyini anlamayıb. Bunu mənə qol çəkdirib, heç özüm də başa düşmürəm ki, mən nə dərəcədə bu doğrudur. Bir dənə qara 06 alıb, onu da aşırdı. Təzdən yaşat fondu verən kimi, gəldi bax, Sumqayıtın bazarından da bir maşın aldı. Mercedes, bax, bu dəqiqədə həmin maşın qapıdadır. Amma yenə də bana
bir yerde yaşamışam, bana bu sənəti qol çəkdirməyə çox təsir edib. O pullar da xərcdədir. Gəh dedi, nə bilim, getdi o kafedə, xəbərim olmadı, neynədi, neynəmədi. Gəh dedi, insan verdim, gəh bunu elədi, mənim də xəbərim olmadı. Amma maşın fakta aldığını gördüm. Amma pulları sizə vermədi kimi, bir topalayıb bir evin bir qırağına qoyasın. Yox, mənə vermədi Allah haqqı, yox. Mənə kredit də götürdü. Maşını, həmən o Mercedes maşını alandan sonra aşırdı. Pulların hamısı qutarandan sonra mənə dedi ki, gəl kredit götürək. Mən də getdim, məcbur mənə apardı, getdi də kredit götürdü. O, verilən pullar artıq bitmişdi. Hə, verilən pullar artıq bitmişdi. Mənə dedi, gedək pul yoxdur, ehsan verəcəm, qara çərşəmbə verəcəm Şamxala, gedək kredit götürək. Mən də getdim, qol çəkdim, indi mənim mənə verilən kartdan mənə 100 neçə manat pul qalır. 100 neçə manatı da onun kreditinə gedir. Maşına verdi, nə bilim, küçə qadınlarına xərcləyib, neynəyibsə, həmən krediti mən ödəyirəm bu dəqiqə. Bugün isə ailə Gədəbəy rayon məhkəməsinə müraciət edib. Həm şəhid ailəsinə verilən evin, həm də zamanında imtina etdiyi 11 min manat pul vəsaitinin yarı bölünməsi ilə bağlı. Biz isə notarial qaydada təsdiq edilmiş sənədin etibarsız hesab edilməsinə dair Səhər Əliyevanın məhkəməyə müraciət etmək hüququnu vəkil Sadiq Bağırovdan soruşduq. Bu işin hallarından göründüyü kimi burada vərəsə notarial qaydada ona düşən miras əmlak payından imtina edib. Ümumiyyətlə, vərəsəliyi qəbul etmək niyyətində olmadığını bildirib. Belə olan halda notarius tərəfə, həmin şəxsə bunun onun üçün doğuracağı hüquqi nəticələr barədə məlumat verir və eyni zamanda belə deyir, onun ərizəsini qəbul edərək digər vərəsələr, vərəsəliyə çağırılmış digər şəxslərin mirası qəbul etməsi üçün müvafiq rəsmiləşmə işləri aparılır. Mülki qanunvericilik də deyir ki, qismən imtina etməyə və ya sonra imtinanın geri götürülməsinə yol verilmir. Xanım bu imtinanı mübahisələndirə bilər. Hər bir halda yenə də məhkəmə iddiası qaldırmaq onun hüququdur. Hansısa təzyiq altında bu ərzəni imzalaması, xüsusi yanılma nəticəsində bu ərzənin imzalanması bu kimi halları qoyaraq məhkəmədə mülki mübahisə aça bilər. Lakin onun belə deyək, perspektivi nə dərəcədə olacaq, xanım nə dərəcədə sübut edə biləcək ki, bunu o həqiqətən yanılıb, başqa sənəd imzalamaq niyyəti ilə notariusa gedib bu sənədi imzalayıb. Artıq onlar xüsusi sübut etmə yüküdür və o yükü nə dərəcədə icra edəcəksə, bu məhkəmənin də perspektivi ondan asılı olacaq. Səhər Əliyeva və qızı Aytac Əliyevanın iddialarına Əvəz Əliyevdən də münasibət öyrənmək istədik. Əminəm ki, onun verdiyi cavablar heç kəsdə müsbət fikir oyatmayacaq. Mən demişəm, deyirəm də, öləcəm, mən sözün düzün danışadım. Onları qoymayacam öz ərazimə. Bu şəhətdə, dövlətə qanunlar var. Qanun qanundur. Otağın bir gözü qanunla ananındır. Qızın adına heç nə olmayacaq. Bunu tam yadından çıxartsınlar. Qeyri mümkün. Əgər mən yıxılıb ölsəm, arvadım deyir. Arvad da yıxıldı öldü mənim. Mən qızın adına heç nə ev aformit eləməyəcəm. Onu dəqiq fikirləşsinlər. 5 aydı, 4 aydı mənim telefonum açmırlar. Mənə səhvləşdirirlər. Qızı mənim üzümə qoğur. Qızım, mənim öz qızım, mən də onun duasını verirəm, deyirəm onun duasını mən verirəm, hansı evladım mənim üzümə ağ olsa, uca tanrıya tapışırıram, bir şey o, başqa işinə. Neynədiniz o pulu, neynədiniz, verdiniz evə, neynədiniz? Şəhədə birini insan verilir, bir il. Hayır, pul evdəydi, neynəydi? Bu boyda iş görülürdü, şəhədin adınası var idi, qara bayramı var idi, gələn, gedən, qonaq 4 tənə cöngək yatırdı, ilinə qədər 4 cöngək yatırdı, haradan alırdı? Maşını da almışdınız da, hə, o pula, əvəz məlum. Maşını almışım, bax, belə əcəb eləmişim. Neyin əməli, deyilə səni Bakıya aparırdım, xəstəxana, nə ilə gedirdim? Qanunla otağın biri sənindir. Otağın biri sənindir, qanunla. Öz də balaca otağı verəcəm, yeki yox. Bəlkə yeki arıba da aldım, sığmayacaq balaca ara. Yəni, yaraşmır. Ona yaraşmır orada yaşamağa. Yox, yaraşır. Siz haqsızsınız. O şəhidin anasıdır. O şəhidi dünyaya gətirib, onu döyüdüb. Min bir əzabla, əziyyətlə. Hay bacı, bir dəqiqə mən çox xahiş edirəm. Məni dinlə. Bax, qonşumuzda özü bilir. Qonşumuzda. Şunca sağlıq. Cavan oğlanı idi ki, sağ vardı. Akşam yatıb sabah qalxmadı. İndi nə qarar? Sürüyü dağda mı? Üzləşdiyi çətinlikləri Səhər Əliyeva və qızı Aytac Əliyevanın istəyi ilə işıqlandırdıq. Böyük təəssüf hissi ilə qeyd edək ki, incəliklə toxunmağa çalışdığım bu məsələyə nə münasibət bildirəcək, nə də öz üzərinə götürəcək aidiyyəti qurum yoxdur.
ailə daxili məsələdə hər şey qalır adı hallanan şəxslərin öz vicdanına. Hər kəsin evlənmək haqqı olduğu kimi, ayrılıb yenidən ailə qurmaq haqqı da var. Buna heç bir sözüm yoxdur. Amma əgər övladın sənin və vətənin uğrunda şəhid olubsa, ən azından atılan addımlara mütləq diqqət edilməlidir. Əliyevlər ailəsinin mərd və qəhrəman övladı olan Şamxal Əlizadə Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə vuruşaraq 2020-ci il noyabrın 8-i şəhid olub. Onun bir ay bir gün sonra tapılan nəşi 11 dekabr 2020-ci ildə Gədəbəy rayonunun Çobankənd kəndində torpağa tapşırılıb. İndi isə bir məqamı xüsusi incəliklə vurğulamaq istərdim. Ölümündən 3 gün öncə Şamxal bacısına zəng edərək yuxumda şəhid olduğumu görmüşəm deyir. Məncə burada artıq şərhə ehtiyac yoxdur. Sadəcə bir əminliyi ifadə etmək istərdim. Baş verən hadisə doğmalarına rahatlıq bağışlamaq istəyən Şamxalın ruhunu çox narahat edir. M4 Bakı-Şamaxı Yevlax avtomobil yolunun 14.9-cu kilometrliyində inşa olunan yerüstü piyada keçidi vətəndaşların istifadəsinə təqdim olunub. Sözü gedən ərazidə piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə ötən ilin əvvəlinin yerüstü piyada keçidinin layihələndirilməsi, mart ayından isə keçidin tikinti işlərinə başlanmışdı. Prezident İlham Əliyevin vətəndaşların avtomobil yollarını rahat və təhlükəsiz şəkildə keçməsini təmin etmək istiqamətində verdiyi göstəriş və tapşırıqları əsasən Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən kompleks tədbirlər həyata keçirilir. Agentlik tərəfindən avtomobil yollarında piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə intensiv hərəkətin olduğu ərazilərdə yeraltı və yerüstü piyada keçidlərinin inşası istiqamətində icra olunan bu tədbirlər çərçivəsində daha bir layihəyə yekunlaşıb. Belə ki, M4 Bakı-Şamaxı Yevlax avtomobil yolunun 14.9-cu kilometrliyində inşa olunan yerüstü piyada keçidi vətəndaşların istifadəsinə təqdim olunub. Keçidin istifadəyə verilməsi mərasimində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyəti Sədrinin müavini Əvəz Qocayev, Abşeron rayon icra hakimiyyətinin başçısı Abdin Fərzəliyev və Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polisi İdarəsinin rəis müavini, Yol Patrul Xidməti Alayının komandiri polis polkovniki Fuad Mayulov iştirak ediblər. Qeyd edək ki, sözü gedən ərazidə piyadaların təhlükəsizliyini təmin etmək məqsədi ilə 2021-ci ilin əvvəlində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən yerüstü piyada keçidinin layihələndirilməsi 2021-ci ilin mart ayında isə keçidin tikinti işlərinə başlanmışdı. Piyada keçidinin tikintisi layihəsi çərçivəsində tikinti sahəsinə düşən kommunikasiya xətlərinin köçürülməsi, yolun hər iki tərəfində yeni avtobus ciblikləri, 2 ədəd avtobus dayanacağının, keçidin istismarına nəzarət edən işçilər üçün 1 ədəd nəzarət otağının tikintisi işləri, həmçinin piyada keçidinin ətrafı üzrə tam şəkildə abadlaşdırılma işləri görülüb. 2 giriş çıxışdan ibarət piyada keçidi orta dayaqsız metal konstruksiyalıdır. İmumi uzunluğu 40.5 metr, aşırım hissəsinin uzunluğu 34.5 metr, eni 3.5 metr, pilləkənlərin eni 3 metr, yol səviyyəsindən hündürlüyü 5.5 metr təşkil edir. Keçiddə fiziki məhdudiyyətli şəxslərin rahat hərəkətini təmin etmək üçün müasir lift sistemləri quraşdırılıb. Həmçinin video müşahidə qurğuları quraşdırılıb ki, bu da fasiləsiz nəzarətə imkan yaradır. M4 Bakı-Şamaxı Yevlax avtomobil yolunun 18.5, 20, 21.5 və 25-ci kilometrli hissələrində də yüngül konstruksiyalı keçidlər inşa edilir. Tikinti işlərinin cari il ərzində başa çatdırılması nəzərdə tutulub. Tədbirlər planına uyğun olaraq növbəti illərdə zəruri olan digər ərazilərdə də piyada keçidlərinin inşası aparılacaq. Bizdən bugünlük bu qədər. Qarşılaşdığınız problemlərlə bağlı məlumatları Nərimanov rayonu Əhməd Rəcəbli küçəsi 221 poçt ünvanımıza göndərə bilərsiniz. 055-510-0202 qaynar xəttimizdə şikayətləriniz üçün açıqdır. Sizinlə növbəti həftə görüşənə dək sağollaşıram. Siz isə Azərbaycan və dünyanın hər bir yerindən dəqiq operativ məlumatları çatdıran Real TV-ni izləməyə davam edin. Sağ olun, salamat qalın.